2018-ci ildə möhtərəm prezidentin sərəncamı ilə bizim agentliyimiz yaranmışdır. Və bu müddət ərzində biz daimi çalışmışıq ki, sahibkarların yanında olaq, onların maraqlarını qoruyaq və operativ, şəffaf olaraq onların problemlərini həll edək. Faktiki demək olar ki, biz bu 6 ili bərabər keçirmişik və çalışmışıq ki, həmişə nəinki böyük şəhərlərdə, həm ucqar yerlərdə, regionlarda, kəndlərdə daimi sahibkarlarla bir olaq.